Salam, xoş gördük sizlər əziz tamaşaçılar. Dəyərli izləyicilər, bugünkü verilişimiz Arandan Kəpəzə verilişinin növbəti sayıdır və bugünkü verilişimizdə müzakirə edəcəyimiz məsələ ali məktəblərə və qəbul Azərbaycan Respublikası Milli Elmlər Akademiyasının və o cümlədən ali təhsil müəssisələrinin magistraturalarına qəbul qaydalarını müzakirə edəcəyik. Bildiyimiz kimi Azərbaycan Respublikasında təhsil haqqında Azərbaycan Respublikasının qanunu ilə tənzimlənir. Azərbaycan Respublikasında ali təhsil müəssisələrinin və Azərbaycan Milli Elmlər Akademiyasının magistraturasına qəbul qaydaları ilə bağlı tamaşaçıları və o cümlədən ictimaiyyəti maraqlandıran bir sıra suallar vardır ki, bu verilişimizdə bu suallara cavab tapacağıq və suallar cavablandırılacaqdır. Tamaşaçılarımızı maraqlandıran suallara cavab veriləcəkdir. Bunun üçün verilişimizə ekspert dəvət etmişik. Bugünkü verilişimizin qonağı Dövlət İmtihan Mərkəzinin Bərdə Regional Bölməsinin müdiri Eltum Süleymanovdur. Eltum əlim, xoş gəlmişsiniz verilişimizə. Salam, mən əvvəlcə sizə dəvətinizə görə təşəkkür edirəm. Bizi izləyən tamaşaçıları da salamlayıram. Eltum əlim, ilk sualımız belədir ki, bildiyimiz kimi Azərbaycan Respublikası müstəqillik qazandıqdan sonra təhsil sistemində köhlü islahatları həyata keçirdi və bu təhsil islahatları ilə yanaşı ümumilikdə köhnə sovet təhsil sistemindən fərqli olaraq yeni qaydalar və o cümlədən təhsil sahəsinin tənzimlənməsi üçün konkret olaraq islahatlar həyata keçirildi və təhsil sahəsində xüsusilə test üsulunun köhnə qaydadan fərqli olaraq tətbiqi inqilabi bir yenilik oldu və təbii ki, Azərbaycanda təhsil sisteminin formalaşdırılmasında bunun böyük rolu oldu. Və təhsil sistemində islahatların həyata keçirilməsi həyata keçirən dövlət orqanı olaraq əvvəllər tələbə qəbulu dövlət komissiyası idi, indi dövlət imtihan mərkəzi hesab olunur. Bax, dövlət tələbə qəbulu üzrə dövlət komissiyasından dövlət imtihan mərkəzinə keçid mərhələsini yadımızdadır. Biz bunun fərqi nədir? Yəni, fəaliyyət fərqi, səlahiyyət fərqi haqqında tamaşaçılarımıza ilk öncə, xahiş edirəm, qısa şəkildə də olsa məlumat verərdiniz. Buyurun. Bəli, vurğuladığınız kimi 1992-ci ildən tələbə qəbulu üzrə dövlət komissiyası fəaliyyət göstərir. 2016-cı ildə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin fərmanı ilə dövlət imtihan mərkəzi yaradılıbdır. Dövlət imtihan mərkəzi əvvəlki tələbə qəbulu üzrə dövlət komissiyası və dövlət qulluğu məsələləri üzrə komissiyanın ikisi birləşdirilərək dövlət imtihan mərkəzi yaradılmışdır. Əvvəlki tələbə qəbul üzrə dövlət komissiyasında daha çox ali və orta ixtisas təhsil müəssisələrinə qəbul keçirilirdi, monitoring imtihanları keçirilirdi. Yeni yaranan qurum dövlət imtihan mərkəzinin səlahiyyətləri isə daha da genişdir. Dövlət imtihan mərkəzi həmçinin dövlət qulluğuna qəbulu keçirir, yəni sonra ali təhsil müəssisələrinə qəbul həyata keçirir, magistratura qəbul həyata keçirilir, buraxılış imtihanlarını keçirir Dövlət İmtihan Mərkəzi, həmçinin beynəlxalq imtihan var, burada SAT, TOEFL, IELTS imtihanlar var ki, bu xarici universitetlər tərəfindən bu imtihanlar göstərici olaraq qəbul olunur və o həm ali məktəblərə qəbul keçirilir və sınaq imtihanları keçirir. Həmçinin bununla yanaşı Dövlət İmtihan Mərkəzi müqavilə əsasında hüquqi və fiziki şəxslərlə imtihanlar təşkil edir. Yəni, buna nümunə olaraq Dövlət İmtihan Mərkəzi miqrasiya orqanlarına qəbul, vəkillər kollegiyasına qəbul, həmçinin vergi orqanlarına qəbulun test mərhələsini Dövlət İmtihan Mərkəzi təşkil edir. Təşəkkür edirik ətraflı məlumatınıza görə. Əziz tamaşaçılar, xatırladım ki, artıq bu mərhələdə təhsilin pillələri üzrə Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihanlar tam şəkildə oturuşmuş qaydaların əsasında həyata keçirilir və bu qaydalardan biri də əslində təhsil haqqında qanunun 26-cı maddəsinin 4-cü və 6-cı bəndlərinə uyğun olaraq ali təhsil müəssisələrinin və Azərbaycan Milli Elmlər Akademiyasının magistraturasına qəbul qaydaları ilə bağlı edilmiş dəyişikliklərdir. Və bu son dəyişikliklərə uyğun olaraq biz istərdik ki, hörmətli ekspert Eltum müəllim bu barədə məlumat versin
və son dəyişiklik 13 yanvar 2020-ci il Nazirlər Kabinetinin qərarı ilə təsbit olunmuşdu və həmin qərarda hansı müddalar var, magistraturalara qəbul qaydalarında hansı dəyişikliklər var və bu barədə tamaşaçılarımıza məlumat verməyinizi xahiş edirəm. Buyurun. Bəli, deməli, indiyə qədər imtihanlar, magistratura pilləsinə qəbul imtihanları iki mərhəldə təşkil olunurdu. Birinci mərhəldə bakalavrların ümumi məntiq təfəkkürü, informatika və xarici dil bilikləri yoxlanılırdı. İkinci mərhəldə isə onlar ixtisas imtihanlarından ixtisaslarından imtihan verirdilər. Artıq Nazirlər Kabinetinin yeni qərarı ilə ikinci mərhələ ləğv edilmişdir, yəni yoxdur. İmtihanlar bir mərhələli keçirilir. Sadəcə olaraq bəzi ixtisaslarda, yəni xüsusi qabiliyyət tələb edən ixtisaslar və jurnalistika ixtisasında ikinci mərhələ qalır. Amma digər, yəni ixtisaslarda magistratura pilləsinə qəbul bir mərhələli olur. Yəni bakalavrlar ümumi məntiqdən, yəni ümumi təfəkkürdən, məntiqdən, informatikadan və xarici dildən imtihan verirlər. Ümumilikdə 100 sualdır, imtihan müddəti 3 saatdır və həmin imtihandan sonra onlar belə ki, 50 sual ümumi məntiqdəndir, təfəkkürdəndir, 25 sual xarici dildən, 25 sual isə informatikadandır. İmtihanlar sonra onların topladıqları ballar müəyyən olunur və onlar əgər müsahibə şərtini ödəyiblərsə, birbaşa ixtisas seçimində iştirak edirlər. Bu, bir mərhələdən ibarət olan hissiyyatı, iki mərhələli olan hissə isə, yəni xüsusi qabiliyyət tələb edən ixtisaslarda isə belədir ki, yəni onlar da ümumi qaydada digər bakalavrlar kimi birinci mərhələsində imtihanın iştirak edirlər və müsabiqə şərtini ödədikdən sonra onlar artıq ixtisas imtihanı deyək, qabiliyyət imtihanından. Məsələn, buna misal ola bilər ki, musiqi istiqaməti üzrə gedirsə, bəli, o istiqamət üzrə gedirsə, artıq onlar birinci mərhələdə müsabiqə şərtini ödəyirlər, qoyulan bal limitini keçirlər və bundan sonra artıq onlar ikinci mərhələdə öz ixtisasları üzrə qabiliyyət imtihanında iştirak edirlər və burada da imtihanlar məqbul və qeyri-məqbul qiymətlənilir, yəni məqbul alan bakalavrlar artıq öz ixtisasları üzrə ixtisas seçimində iştirak edirlər. Jurnalistika ixtisasında da eyni ilə bu qaydadadır. Jurnalistikada iştirak edən bakalavrlar, yəni getmək istəyən bakalavrlar birinci mərhələdə ümumi 100 suallıq testi iştirak edirlər. Birinci mərhələdən keçdikdən sonra müvafiq göstərilən balı topladıqdan sonra onlar ikinci mərhələdə iştirak edə bilirlər. Yəni, orada da ikinci mərhələdə də yenə jurnalistikada məqbul və ya qeyri-məqbul aldıqdan sonra həmin ixtisasın seçimində iştirak edirlər. Təşəkkür edirik məlumatınıza görə. Digər bir sual çıxır ki, ilkin olaraq, yəni magistraturaya kimlər müraciət etmək, yəni kimin hüququ var? İstənilən adam magistratura, çünki bilirik ki, təhsilin pillələri var da, məktəbə qədər təhsildən tutmuş, ibtidai, orta, tam orta, natamam orta və s. bu ixtisas, peşə ixtisas seçimi bu pillələr mərhələsində magistratura təhsili ən yüksək pillə sayılır və bildiyimiz kimi, əziz tamaşaçılar, Sovet təhsil sistemində aspirantura sayılırdı, belə deyək də, ali məktəb, bakalavr, magistratura yox idi, yəni bu pillələr. Sadəcə ali məktəbi 4 və yaxud da 5 il müddətində ali məktəbi bitirən şəxslər sonradan təhsilini davam elətdirmək istəyirdilərsə, aspirantura mərhələsinə keçid alırdılar. İndi isə, yəni bakalavr və magistr mərhələsi demək olar ki, həmin aspirantura mərhələsini əvəz eləyir. Aspiranturaya müraciət etmək hüququ olan şəxslər kimlərdir və hansı mərhələlərdən keçir? Yəni, ilk olaraq nə edir, hansı sənədlər tələb olunur? Bunun haqqında xahiş edirəm məlumatlar. Magistraturaya qəbul olmaq istəyən kimlər qəbul ola bilər? Bu barədə məlumat belə ki, Ali Təhsil Müəssisəsinin bakalavr pilləsini bitirənlər və hal-hazırda Ali Təhsil Müəssisəsində sonuncu kursda oxuyan tələbələr müraciət edə bilərdilər. Yəni, bu bizdə deməli, fevral ayının 3-dən 13-ünə qədər sənəd qəbulu həyata keçirildi, yəni magistraturu ilə bağlı. Bununla bağlı da bizdə müraciət oldu. 14.397 nəfər qeydiyyatdan keçdi. Bunlardan 1298-i
Rus bölməsi ümumilikdə isə 15695 nəfər, yəni ümumilikdə həm Rus bölməsi, həm Azərbaycan bölməsi ilə bərabər ümumilikdə 15695 nəfər sənəd verdi. Və sənəd vermək istəyənlər nə etməlidirlər? İlk növbədə ümumiyyətlə Dövlət İmtahan Mərkəzi, mən xatırladım ki, imtahanlarında iştirak etmək istəyən şəxslər ilk növbədə Dövlət İmtahan Mərkəzinin rəsmi internet səhifəsində şəxsi kabinet açmalıdırlar özlərinə. Şəxsi kabinetin açılması onların şəxsiyyət vəsiqəsi vasitəsilə həyata keçirilir. Orada bizdə pəncərədən, qeydiyyatdan keçirlər. Orada şəxsiyyət vəsiqəsinin fin kodunu daxil edir. Onlar özləri xüsusi parol daxil edirlər, özləri parol təyin edirlər. Bu və hər bir vətəndaş bir dəfə yəni şəxsi kabinet açır. O, məsələn, bu il deyək ki, abituriyent kimi istifadə elədi, bir neçə ildən sonra magistr kimi də həmin şəxsi kabinetdən bəli, şəxsi kabinetdən, yəni bir dəfə açılır həmin şəxsi kabinetlərdən bizdəki bütün imtahan proseslərində ondan istifadə edir. E-mail kimi sadəcə. Bəli, şəxsi e-mail. Şəxsi e-mail kimi və ikinci bir etap isə o idi ki, onlar deməli öz magistraturaya ərizələrini onlayn elektron qaydada, onlayn şəkildə keçirilirdi ərizələrin təsdiqi və həmin bakalavrlar öz ərizələrini təsdiq etməli idilər. Deməli fevral ayının 13-ünə qədər, yəni təsdiq etməli idilər. Orada təsdiq olunan zamanda orada bəzi məlumatlar var, onların özlərinə məxsus diplom məlumatlardır və s. Əgər bitiriblərsə onu daxil edirdilər və təsdiq etdikdən sonra artıq onlar imtahana buraxılış vərəqəsi fevral ayının 17-sindən 22-sinə qədər bizim rəsmi internet səhifəsində magistratura ilə bağlı, imtahan ilə bağlı buraxılış vərəqələri yerləşdirilibdir. Onu çap edə bilərlər. İmtahan fevral ayının 23-ündədir. Yəni, ümumiyyətlə, buradan xatırlatmaq istəyirəm ki, imtahana gedən hər bir şəxs mütləq buraxılış vərəqəsini çap eləməlidir və orada məlumatlar yazılıbdır. Orada lazım olan sənədləri mütləq özü ilə aparmalıdır. Şəxsiyyət vəsiqəsi və s. sənədləri orada buraxılış vərəqəsində ümumiyyətlə imtahanın vaxtı, keçiriləcəyi yer və s. hamısı orada ətraflı göstərilibdir. Həmin buraxılış vərəqələrini çap etdikdən sonra isə onlar şəxsiyyət vəsiqəsi ilə birgə və orada əgər əcnəbidirsə və yaxud vətəndaşlıq olmayansa, orada tələblər var. Həmin sənədlərlə bərabər qaydalarda tələblər var. Qaydalara uyğun olaraq həmin imtahanda gedib iştirak eləyə bilərlər. Təşəkkür edirik. Əziz tamaşaçılar, Dövlət Ali Təhsilinin magistratura pilləsinə təhsil alanların demək qaydalarında edilən son dəyişikliklərə müvafiq olaraq magistratura pilləsində təhsil almaq arzusunda olan bakalavrların hansı prosedurlara, hansı qaydalara əməl etməsi barədə Dövlət İmtahan Mərkəzinin rəsmi internet saytlarında da geniş məlumat verilmişdi. Və belə bir sualla, hörmətli Elton müəllimə sual ünvanlayaq ki, kimlərin, belə deyək, əvvəla magistratura qaydasına görə dövlət və sifarişli əsaslarla həyata keçirilir. Ödənişli və dövlət, dövlət ödənişli və dövlət hesabına olan qaydalar necədir mövcud qaydalara əsasən? Və vətəndaşların, tutaq ki, bakalavr və yaxud da digər şəxslərin magistraturaya sənəd verərkən bu qaydalara uyğun olaraq neçə dəfə pulsuz təhsil almaq hüququ var və bununla bağlı cəmiyyətdə bir sıra suallar dolaşır. Ona görə buna aydınlıq gətirmək daha yaxşı olardı. Xahiş edirəm bununla bağlı. Ümumiyyətlə, deməli, ödənişsiz hüquqdan Azərbaycan Respublikasının vətəndaşları istifadə edə bilərlər. Yəni, dövlət sifarişli və ödənişli əsaslarla qəbul olmaq üçün orada müsahibə şərti olur, orada keçid balları olur. Həmin keçid ballarını, yəni müvafiq balı toplayanlar, məsələn, deyək ki, ümumi həmin ixtisasda 20 plan yeri ayrılıbdır. O ixtisasdan onu dövlət sifarişlidir, onu isə ödənişlidir. Bəzən insanlar fikirləşir ki, əgər bakalavrda bir dəfə təhsil ödənişsiz almışamsa, magistrada da hökmən ödənişli olmalı. Bu belə deyil. Olmalı. Yəni, bu qarışdırırlar bu məsələni. Əgər müvafiq bal toplanılırsa,
Yəni magistratura pilləsində də ikinci dəfə. Bəli, bəli. Magistraturada yəni bir dəfə də hər kəsin hər təhsil pilləsində, yəni bir dəfə ödənişsiz təhsil almaq hüququ var. Burada bir şey də vurğulayım ki, bir də ödənişdən kimlər azad olunur? Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq təhsil haqqında ödənişlərdən kimlər azadsa, onlar yəni təhsil haqqı ödəmirlər. Yəni buna şəhid ailələri və s. digər güzəşdə olan məcburi köçkünlərdir və s.dir ki, onlar bəli qanunvericiliyə uyğun olaraq ödənişsiz təhsil ala bilirlər. Elçin müəllim, digər bir məsələ də ümumiyyətlə təhsil qaydalarına, ümumilikdə təhsil magistratura deyil, ümumilikdə həm bakalavr sistemi, həm demək orta təhsildən ali təhsil mərhələsinə keçidin özündə belə demək təhsilin pullu və yaxud da pulsuz olması ilə əlaqədar bəzən suallar ortaya çıxır. Məsələn, sənəd vermə mərhələsində vətəndaşlar ödəniş etməlidirlərmi və bu ödənişin məbləği nə qədərdir və yaxud da bu ödəniş elektron formada və yaxud da nağd formada ödənilir? Bu barədə xahiş edirəm məlumat verərsiniz. Bəli, bildiyiniz kimi, yəni 2016-cı ildə Dövlət İmtahan Mərkəzi yaradılan zaman, yəni burada Dövlət İmtahan Mərkəzi publik hüquqi şəxsdir. Bəli. Yəni ona görə də Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahanlar ödənişlidir və qanunvericiliyə uyğun olaraq ödənişdən azad olunan hissələr vardır. Məsələn, onlara kimlər aiddir? Birinci dəfə imtahan verən şəxslər ali məktəblərə, məsələn, şagirdlər birinci dəfə imtahan verirsə, onlar ödənişdən azaddır, onu dövlət hesabına onlar imtahan verirlər. Ancaq digər məsələlərdə bütün proseslər Tarif Şurasının açıqladığı qiymətlər var, həmin qiymətlərlə tənzimlənir və bunun üçün onlar ödənişi hansı formada eləmək lazımdır. Ödəniş deməli, biz bayaq da vurğuladıq, şəxsi kabineti olur hər bir namizədin və yaxud hər bir vətəndaşın deyək ki, şəxsi kabineti olur. O şəxsi kabinetə onlar elektron şəkildə əmək haqqı kartı ilə və yaxud post terminallardan ekspres peylər var, asan pey var və bunlar vasitəsilə onlar şəxsi kabinetinə onlayn ödəniş edirlər, heç bir şəxslə təmasda olmadan onlayn şəkildə ödəniş edirlər. Məsələn, o ödənişlər onların şəxsi kabinetində görsənir və onların şəxsi kabinetində nə vaxt ödəniş daxil olubdur və nə vaxt hansı istiqamətlərə ödənişlərdən istifadə olunubdur. Onların şəxsi kabinetində hamısı göstərilir. Yəni, vətəndaş rahat şəkildə istənilən vaxtı şəxsi kabinetinə daxil olub, hara ödənişlər edibdir, nə vaxt edibdir, hamısı görsənir. O informasiyanı əldə edə bilər. O informasiyanı əldə edir. Təşəkkür edirik. Əziz tamaşaçılar, Dövlət İmtahan Mərkəzinin həyata keçirdiyi imtahanlar təkcə ali təhsil və yaxud da magistratura pilləsi ilə yekunlaşmır. Ümumilikdə orta və tam orta, o cümlədən orta ixtisas məktəblərinin özünə də məhz bu peşəkar qurum tərəfindən imtahanlar həyata keçirilir. Elçin müəllim, Dövlət İmtahan Mərkəzi əslində Azərbaycan Respublikasının ərazisində imtahan məsələləri üzrə ixtisaslaşmış ən peşəkar bir qurumdur. Əslində, Dövlət İmtahan Mərkəzinin yerli qurumları da mövcuddur. Bunlar haqqında qısa şəkildə məlumat verərdiniz. Regional bölmələr var, sənət qəbulu məntəqələri var və bunlar haqqında qısa şəkildə. Deməli, bizdə Dövlət İmtahan Mərkəzi mərkəzdən əlavə 9 rayonda regional bölməmiz var. Onlar, deməli, Bərdə, Göyçay, Gəncə, Şirvan, Lənkəran, Şəki, Naxçıvan, Xaçmaz rayonlardakı, yəni bizim regional bölmələr. Şirvan bir də 9 rayonda, yəni regional bölmələrimiz var. Onların da hər regional bölmənin də əhatə dairəsində olan rayonlar var ki, yəni həmin rayonlarda biz xidmət aparırıq vətəndaşlara. Yəni bununla bağlı vətəndaşlara bizdə sənəd qəbulu vaxtı son bir neçə ildir ki, artıq abituriyent məsləhət mərkəzləri, ümumiyyətlə məsləhət mərkəzləri fəaliyyət göstərir ki, rayonlarda. Bəli, rayonlarda, yəni regional bölmələr olan yerlərdə mütəmadi olaraq, yəni məsləhət mərkəzi fəaliyyət göstərir. Onların sualları ilə bağlı, ixtisas seçimi ilə bağlı və s. ilə bağlı vətəndaşların nə sualı varsa müraciət eləyə bilir. Biz bir də yəni səyyar xidmətlər göstəririk ki, yəni məsləhət mərkəzləri olur ki, bizdə məsələn
regional bölmənin əhatə dairəsi olan rayonlarda bir gün, iki gün və yaxud bir neçə gün orada bizim əməkdaşlarımız tərəfindən səyyar xidmət həyata keçirilir ki, yəni həmən sənəd qəbul vaxtı, ümumiyyətlə o prosesdə vətəndaşlar məlumatsız qalmasın. Bizim sosial şəbəkələr var, Dövlət İmtahan Mərkəzinin özünün, regional bölmələrin özlərinin sosial şəbəkələri var ki, oradakı bütün yeniliklər barədə mütəmadi olaraq məlumatlandırılır. Kütləvi informasiya vasitələrində məlumat verilir. Məsələn, bu yaxınlarda bizim tədbirlərin təqvim plan qrafiki açıqlandı. Bizdə illik tədbirlərin hamısı əvvəlcədən, yəni təqvim plan qrafiki açıqlanır və bu yaxınlarda o da ictimaiyyətə açıqlandı. Yəni artıq abituriyentlər də, magistrlər də, dövlət qulluqçuları da və ümumiyyətlə bizdə imtahanlarda iştirak eləyəsi bütün şəxslər bütün təqvim planı açıqlanıb da onlar bilirlər ki, hansı vaxtı, hansı proseslər olacaq imtahanlarla bağlı və bizdə adətən yəni sənəd qəbullarının vaxtı da yaxın müddətdə açıqlanacaq. Yəni nə vaxt sənəd qəbul olacaq ali və orta ixtisas təhsil müəssisələrinə. Adətən əvvəlki illərdə də bu göründüyü kimi 11-ci sinifdən ali və orta ixtisas təhsil müəssisələrində sənəd qəbulu 10 mart ayının ortalarından aprel ayının ortalarına qədər davam eləyir. 9-cu sinifdən kolleclərə qəbul olmaq istəyənlər üçün isə fevral ayının son 10 günlüyündən başlayır, mart ayının ilk 10 günlüyünə qədər davam eləyir. İndi o da yaxın müddətdə ictimaiyyətə elan olunacaq. Təşəkkür edirik. Xatırladırıq ki, Arandan Kəpəzə verilişinin bugünkü sayında biz ali məktəblərə qəbul və o cümlədən Milli Elmlər Akademiyasının və o cümlədən digər ali təhsil müəssisələrinin magistraturalarına qəbul qaydaları ilə bağlı məlumatları diqqətinizə çatdırırıq. Verilişimizin qonağı Dövlət İmtahan Mərkəzinin Bərdə Regional Bölməsinin müdiri Elton Süleymanovdur. Elton müəllim, verilişimiz boyu biz bir sıra vətəndaşları maraqlandıran qəbul qaydaları ilə bağlı bir sıra suallara cavab verildi. Təşəkkür edirik ətraflı məlumat verdiyiniz üçün. Növbəti sualımız, demək, yeni qaydalar bilirik ki, yalnız dövlət təhsil müəssisələri üçün deyil, həm təhsilin bütün pillələrinə aid olaraq, həm ali təhsil, magistratura təhsili, həm də demək, özəl təhsil, bilirik ki, özəl təhsil müəssisələri var, bələdiyyə təhsil qanunla mümkündür, bələdiyyə təhsil müəssisələri var. Dövlət İmtahan Mərkəzi demək, həmin qəbul qaydaları ilə bağlı bütün həmin o təhsil sahələrinə, təhsil dövlət deyil, digər təhsil sahələrinə də şamil olunurmu? Bəli. Və bununla bağlı məlumat. Mülkiyyət forması olaraq bildiyiniz kimi dövlət, özəl və bələdiyyə qanunvericilikdə təhsil müəssisələri var və yeni qaydalar magistratura pilləsində də və digər pillələrdə də həmin bütün, yəni mülkiyyət formasından asılı olmayaraq bütün sahələri əhatə edir. Aha. İndi orada xüsusi hardasa bir istisnalar olur. Məsələn, Adana Universitetinin qəbulu var magistraturaya və s. O da bizim Dövlət İmtahan Mərkəzi hər dəfə, yəni hər sahə üzrə, məsələn, magistratura sahəsi üzrə abituriyentlər üçün, həmçinin rezidentura üçün, dövlət qulluğu üçün ayrıca vəsaitlər nəşr olunur bizdə, yəni jurnallar nəşr tədris olunur. Vəsaitləri, bəli, tədris vəsaitləri, abituriyentlər, bəli, həmçinin məlumatlandırıcı olaraq jurnallar nəşr olunur ki, qəbul qaydaları və s. Və orada bütün məsələlər orada öz əksini tapır ki, yəni hansı qaydada necə aparmaq lazımdır, keçilir, istisnalar hansıdır, onlar hamısı nəzərdə tutulur. Məsələn, bizim magistraturaya aid birinci və ikinci artıq jurnalların 1 və 2 nömrəsi nəşr olunubdur. Yəni, birinci nömrədə qəbul qaydalar, ikinci nömrədə qəbul qaydalar və model suallardır. Yəni, hansı tipli suallar düşür, onlar göstərilir. Çünki bu, bakalavrlar üçün bir göstərici olur. Eyni ilə abituriyentlərdə də o göstərici olur, jurnal çap olunur. Dövlət qulluğunda da o jurnal çap olunur. Həmçin rezidentura üçün o jurnallar çap olunur. İndi bizim magistratura ilə bağlı üçüncü jurnalda çap olunması olunacaq. Orada artıq magistrlar üçün ixtisaslaşma pilləsidir ki, yəni bu bayaq qeyd eləmədi, onu qeyd edeyim ki, məsələn,
ixtisaslaşma var. Məsələn, mən tarixi bitirmişəm, gedib hüquq oxuya bilərəm magistraturada, bakalavr olaraq tarixi bitirmişəm. Bəzən belə suallar olur. Bəli, bunun üçün bakalavrların xüsusi ixtisaslaşma proqramı var ki, o bizdə jurnalda çap olunur. Yəni, tarixi bitirmişsinizsə, hansı istiqamət üzrə gedə bilərsiniz? Azərbaycan dili və ədəbiyyatı bitirmişsinizsə, hansı ixtisaslar üzrə gedə bilərsiniz? Yəni, magistr təhsilini ala bilərsiniz. Və xüsusi MBA var ki, bunun üçün o imtihanda iştirak edənlər, yəni, ixtisasını dəyişə bilir. Məsələn, mən tarix bitirmişəm, MBA istiqaməti üzrə artıq orada o imtihanda qoyulan bal tələbini topluyuram və artıq ixtisasını dəyişirəm iqtisadiyyat istiqamətinə. Bir də bu jurnalistikada, yəni magistratura jurnalistika pilləsində belədir ki, yəni orada ixtisas məhdudiyyəti qoyulmur. Yəni siz hansı ixtisas qabiliyyət imtahanı qabiliyyət imtahanı olduğuna görə orada ixtisas məsələn riyaziyyatçı da gedib jurnalist ola bilər. Bəli, riyaziyyatçı da gedib jurnalist ola bilər. Bunun səbəbi nədir? Çünki biz onları ikinci mərhələdə, yəni qabiliyyət imtahanında o yoxlanılır onların yazı qabiliyyəti, kütləvi informasiya vasitələrində indiyə qədər hər hansı bir bilik səviyyəsi nəşri olubdumu, bir məqaləsi olubdumu və s. orada komissiya üzvləri tərəfindən yoxlanılır və onun nəticəsində, yəni orada sadəcə jurnalistikada ixtisas məhdudiyyəti qoyulmur və bu il jurnalistikada əvvəlki illərdə esse yazırdılar, ayrıca olaraq üçüncü mərhələ deyək ki, esse olurdu. Bu il o da olmayacaq, yəni yeni dəyişikliklərdə sadəcə birinci mərhələ, yəni o dediyimiz test sualları və arxasınca da ikinci mərhələdə qabiliyyət imtahanında iştirak edəcəklər. Aha, təşəkkür edirik, çox sağ olun ətraflı məlumata görə. Və əziz tamaşaçılar, yeni qaydalara uyğun olaraq həm də dövlət qulluğuna qəbulla bağlı məsələlər Dövlət İmtahan Mərkəzi və onun regional bölmələri tərəfindən həyata keçirilir. Dövlət qulluğuna qəbulla bağlı da vətəndaşları maraqlandıran bir sıra suallar var. Bilirik ki, hələ Dövlət İmtahan Mərkəzi təşkil olunmazdan əvvəl tələbə qəbulu üzrə dövlət komissiyası yalnız ali məktəblər, orta ixtisas və orta məktəblərdə keçirilən imtahanları həyata keçirir. Ancaq dövlət qulluğu ilə bağlı ayrıca komissiya var idi ki, həmin komissiya tərəfindən bu proses həyata keçirirdi. Hal-hazırda o cəmləşdirilərək Dövlət İmtahan Mərkəzində həyata keçirilir. Lütfü müəllim, növbəti sualımız dövlət qulluğuna qəbulla bağlıdır. Çünki vətəndaşları maraqlandıran bir sıra məqamlar var. Dövlət qulluğuna müraciət etmək istəyən şəxslər, əvvəla dövlət qulluğuna kimlər müraciət eləyə bilər və dövlət qulluğuna qəbulun qaydaları ilə bağlı tamaşaçılarımıza bir qədər məlumat verəcəyik. Buyurun. Bəli, yəni bildiyimiz kimi Dövlət İmtahan Mərkəzi yarandıqdan sonra dövlət qulluğuna qəbul imtahanlarında Dövlət İmtahan Mərkəzi həyata keçirilir. Dövlət qulluğuna ümumiyyətlə qəbul imtahanları iki istiqamətdə keçirilir. Birinci müsabiqə və ümumi müsahibə. Müsabiqə özü də iki mərhələdən ibarətdir. Yəni müsabiqə və müsahibəsi, yəni test mərhələsi və onun müsahibə hissəsi. Test mərhələsində əvvəlki qaydada belə idi ki, deməli vətəndaşlar, müraciət edənlər birinci həmin yerin seçirdilər, qeydiyyatdan keçirdilər, onun testində iştirak edib, sonra müsahibəsində iştirak edirlər. İndi yeni dəyişikliklərdə, son gedən dəyişikliklərdə, yəni Dövlət İmtahan Mərkəzi yarandıqdan sonra olan dəyişikliklərdə belədir ki, vətəndaş, yəni namizəd orada test mərhələsində iştirak edir və test mərhələsində o artıq sertifikatı əldə edir. Sertifikat 5 il keçərlidir, yəni bir daha test mərhələsində iştirak eləmir. Artıq müsahibələrdə iştirak edir. Və dövlət qulluğuna qəbul iki istiqamət üzrə A və B növlərində aparılır. A növü rəhbər vəzifələr deyirik biz ona. B növü isə icraçı vəzifələr sayılır ki, inzibati sayılır. Bəli, inzibati sayılır. Və buna görə də, yəni onların da sertifikatları fərqli göstərir. A kateqoriyası, B kateqoriyası üzrə və orada artıq sertifikat əldə etdikdən sonra namizəd müsahibələrdə iştirak edir. Müsahibədə iştirak, müsahibə haqqında məlumat Dövlət İmtahan Mərkəzi rəsmi internet səhifəsində yerləşdirilir ki, vakant yerlər bunlardır və namizəd ixtisası, sertifikatının kateqoriyası, yəni növü, sonra digər profillər uyğun gəlirsə, yəni həmin müsahibələrə qeydiyyatdan keçib, müsahibədə iştirak edir. Yəni müsahibədə iştirak hal-hazırda qanunvericilikdə məhdudiyyət yoxdur. Yəni namizəd bu gün müsahibədən keçdi, getdi, qeydiyyatdan keçdi daha doğrusu, müsahibədə iştirak elədi. Oradan
məqbul qiymət ala bilmədi, növbəti müsahibələrdə iştirak eləyə bilər. Digər quruma da müraciət eləyə bilər. Təbii ki, burada namizət yenə də baxmalıdır. Onun ixtisas məsələsi, məsələn, onun ixtisası uyğun gəlirmi vakant yerə, sonra sertifikatının növü uyğun gəlirmi və orada tələblər olur. Məsələn, xarici dil bilikləri tələbləri olur, kompüter bilikləri tələbləri olur ki, yəni bu onun namizət özünü bilir. Yəni ona uyğun gəlirsə həmin ixtisas və istədiyi vakant yerdirsə daha doğrusu, orada qeydiyyatdan keçib onun müsahibəsində iştirak eləyə bilirlər. Digər bir sual da əslində dövlət qulluğuna, yəni dövlət qulluğuna yalnız ali təhsil, bakalavr və magistratura pilləsini qutarmış vətəndaşlar verə bilər, düzdürmü? Ümumiyyətlə, dövlət qulluğu haqqında qanunda bəlli ali təhsilli olmalıdır, Azərbaycan Respublikasının vətəndaşı olmalıdır, yaşı 16-dan yuxarı olmalıdır və s. orada tələblər var ki, həmin tələblərə uyğun olmalıdır. Başqa üçüncü dövlət qarşısında öhdəliyi olmamalıdır və s. Yəni, o tələblərə uyğun gələn Azərbaycan Respublikasının vətəndaşları dövlət qulluğunda fəaliyyət göstərə bilər və imtihanlarda iştirak eləyə bilər. Təşəkkür edirik ətraflı məlumata görə. Digər bir məsələ də xüsusi qabiliyyətə tələb edən ixtisaslar üzrə magistraturaya qəbul qaydaları ilə bağlı bir qədər məlumat verdik bu sahə ilə bağlı. Ancaq orada bir məsələ də var ki, dedik ki, haradasa təqribən bir 95-96% imtihan prosesi dövlət imtihan mərkəzi tərəfindən həyata keçirir. Lakin bəzi imtihan prosesləri var ki, bunlar dövlət imtihan mərkəzi tərəfindən deyil. Məsələn, tutaq ki, gömrük sistemində mən bildiyimə görə bunların imtihan prosesi ayrıca keçirilir və yaxud da tutaq ki, sürücülük vəsiqələri ilə bağlı son vaxtı ictimaiyyətdə belə bir fikir də formalaşdı ki, niyə bu verilmir dövlət imtihan mərkəzinə? Məsələn, bu regional imtihan bölmələri var Daxili İşlər Nazirliyinin, onlar da keçirilir. Bununla bağlı məsələyə bir qədər aydınlıq gətirərdiniz. Bununla bağlı bizim əsas namizədə də göstərildiyi kimi, yəni biz həmin imtihanlar bizə gərək dövlət tərəfindən verilir. Digər bir məsələ biz bayaq da vurguladıq ki, yəni hüquqi şəxslərə, fiziki şəxslərə müqavilələr əsasında dövlət imtihan mərkəzi imtihan keçirir, bəli, xidmət göstərir. Məsələn, miqrasiya orqanlarını vurguladıq, vəkillər kollegiyasını vurguladıq, hakimliyə qəbul var, vergilər orqanlarına qəbul var ki, bunun test mərhələsini müqavilə əsasında dövlət imtihan mərkəzi həmin qurumlara keçirir. Yəni, burada test mərhələsini biz testi keçirib artıq təqdim edirik həmin orqana ki, yəni test keçirilmişdir. Sualları da tərtib atır. Bəli, dövlət imtihan mərkəzinin ekspertləri tərəfindən tərtib olunur. Ümumiyyətlə, imtihanın keçirilməsi prosesi bizdə bütün prosesi dövlət imtihan mərkəzi keçirir. Onlayn qeydiyyat bizim rəsmi saytda yerləşdirilir. Yəni, oradan keçirlər qeydiyyatdan vətəndaşlar. Və imtihanın bütün mərhələ yekunlaşandan sonra ümumi ballar cavablandırıldıqdan sonra ictimaiyyətə də elan olunur. Və digər bir məsələ, yəni gömrük orqanıdır və s. məsələlərlə bağlı, yəni onların təklifi olarsa, yəni dövlət imtihan mərkəzi. Hələlik yoxdur da, bu prosesi yenə də həmin qurum özü həyata keçirir. Özləri işə qəbulla bağlı, özləri həyata keçirirlər. Özləri müraciət edirlərsə, dövlət imtihan mərkəzini onu nəzərə alınır. Çox təşəkkür edirik ətraflı məlumata görə. Demək, növbəti sualımız ali və orta ixtisas təhsili müəssisələrində abituriyent qəbul qaydaları ilə bağlıdır. Bu qaydalara son vaxtlar dəyişikliklər olubmu və yaxud da bu dəyişikliklər, hansı proses bu dəqiqə, hansı vəziyyətlərdir bundan bağlı fikirləriniz maraqlı olardı tamaşaçılarımız üçün? Bəli, ali məktəblərə qəbulla bağlı 2019-cu ildə dəyişiklik oldu. Biz keçən il, yəni 2019-cu ildə ilk dəfə o təcrübədən istifadə elədik və qəbul imtihanları o şəkildə keçirildi. Deməli, burada dəyişikliklərə əsasən imtihan iki mərhələli oldu. Yəni, əvvəl 700 bal sistemi saxlanıldı. Sadəcə əvvəllər bir mərhələdə abituriyent iştirak edirdi. Bəli, fənlərdən 4-5 fəndən imtihan verirdi. Artıq keçəndən başlanılaraq bu qaydalarda dəyişiklik oldu. Deməli, burada iki mərhələli oldu və buraxılış imtihanı nəzərə alındı.
şagirdlərin buraxılış imtahanı nəzərə alındı. Şagirdlər qoyulan 700 bal saxlanıldı dediyimiz kimi 300 balı buraxılış imtahanından toplaya bilərdilər, maksimal 300 balı və 400 bal da blok fən deyirik də ixtisas istiqaməti üzrə keçən əvvəlkilərdə qrup idi, indi blok fən istiqaməti deyirik. Birinci, ikinci, üçüncü, dördüncü fən blok fənlərdən toplaya bilərdilər. Yəni bütün abituriyentlər ana dili, riyaziyyat, xarici dildən imtahan verirlər. Yəni bütün abituriyentlər. Cari ilin şagirdləri, yəni bu il bitirənlər olan buraxılış imtahanı ilə olan qəbul imtahanı da sayılır birinci mərhələsi. Əvvəlki illərdə bitirənlər üçün isə ayrıca vaxta, yəni ayrı bir vaxta onlara həmin imtahan eyni çətinlik dərəcəsində keçirilir və ikinci mərhələ isə cəm halında hamıya, yəni həm əvvəlki ilin məzunlarına, həm cari ilin şagirdlərinə o 400 ballıq hissə bir yerdə keçirilir və o 400 ballığa abituriyent iki dəfə istifadə edə bilər o hüquqdan. Yəni biz ona yaz imtahanı deyirik, yay imtahanı deyirik ki, yəni abituriyentlər məsələn yazda girir, deyək ki də 10 balı onu qane eləmirsə həmin 400 ballıq imtahanda o yaydakı imtahanda da qeydiyyatdan keçib ikinci imtahanda da iştirak edə bilər və burada heç bir çəkinməsinlər. Nədən çəkinməsinlər? Çünki bəzən bizə suallar olur ki, bəs biz birinci imtahanda, məsələn, blokun birinci imtahanda 400 balda yaxşı bal toplayarıq, ikinci imtahanda az bal toplayarıq. Bəs birinci imtahanda topladığımız bal qalacaq, qalmayacaq? Qalacaq. Bu həmin abituriyentin ixtisas seçimində ən yüksək balı hansıdırsa, o nəzərə alınır. Onu seçmək hüququdur. Bu çox yaxşıdır. Bəli, sadəcə həmin o buraxılış imtahanı dedik, ana dil riyaziyyat, xarici dil üzrə imtahan bir dəfə keçirilir, yəni bir imkanları var və digər imtahanlar isə iki dəfə keçirilir. Yəni, o abituriyent istəyərsə, hər ikisində iştirak edə bilər. Bəzən abituriyentlər olur ki, birində iştirak eləmək istəyir, bəzən olur ki, ikisində iştirak edir. Artıq bu abituriyentin özünün sərbəst seçiminə qalan bir məsələdir. Təşəkkür edirik. Digər bir sual da orta ixtisas məsələsi ilə bağlıdır. Çünki son vaxtlar daha çox aktuallaşıbdır. Peşə seçimi, peşə təhsili müəssisələrində artıq İslahatlar həyata keçirilir, bu sistem yeniləşdirilir, köhnədən fərqli olaraq. Peşə təhsili sistemi, yəni tutaq ki, tam orta deyil, orta məktəbi bitirən şəxs peşə təhsilinə yönələ bilir. Və bu zaman Dövlət İmtahan Mərkəzi ilə bağlı peşə təhsilinə qəbul harada keçirilir, necə keçirilir, bundan bağlı məlumat verərdiniz? Bəli, peşə liseylərinə, peşə təhsilinə qəbul onların öz daxili seçimi əsasında qəbul olunur. Amma peşə liseylərinin buraxılış imtahanı, yəni o oxudu, 2 il, 3 il bitirdi. Onların buraxılış imtahanı Dövlət İmtahan Mərkəzi həyata keçirilir. Mərkəzləşmiş qaydada fevral ayının 16-sında elə vurğulayaq ki, 23 rayon və şəhərimizdə peşə liseylərinin buraxılış imtahanı keçirildi. Və yəni peşə liseylərinin buraxılış imtahanını biz keçiririk Dövlət İmtahanı. Amma qəbul imtahanı? Qəbulunu, xeyr, qəbulunu özləri daxili nizamnamələrinə uyğun şəkildə peşə liseyləri özləri keçirirlər. Yəni onlarda daha səlahiyyət verilibdir. Təşəkkür edirik. Digər bir sualımız isə bütün təhsil pillələrinə belə demək mümkünsə şamil olunan bir məsələdir. Əslində bu imtahan prosesi ilə birbaşa bağlı olan bir məsələ xarici dil seçimi məsələsidir. Bu qaydalarda da təsbit olunub, o cümlədən həm demək ali məktəblərə, Milli Elmlər Akademiyasının magistraturasına və o cümlədən abituriyentlə ali məktəbə daxil olmaq istəyən abituriyentlərin özlərinə də şamil olunur. Bilirik ki, bizdə əsasən Azərbaycan dili üstünlük təşkil edir orta məktəblərdə təhsil prosesində. Bir də rus bölmələri var və bunların xarici dil seçimi prosesində demək hansı qaydalar mövcuddur? Bununla bağlı məlumat verərdiniz. Burada belədir ki, Azərbaycan dili Azərbaycan bölməsi üzrə bitirənlər məhdudiyyət qoyulmur. İndi magistraturada orada xüsusi ixtisaslar var ki, onlarda məhdudiyyətlər qoyulur ki, yəni məsələn, həmin istiqamət üzrə gedirsənsə mütləq ingilis dili seçməlisən, bu ali məktəblərdə də var, bəli, həmin istiqamət üzrə gedirsənsə həmin dilləri seçə bilərsən və ya seçə bilməzsən. Ümumilikdə isə qayda bilək ki, Azərbaycan bölməsini bitirənlər, demək olar ki, ingilis dili, alman dili, fransız dili, rus dili, ərəb və fars dillərini seçə bilərlər. Bəs xarici vətəndaş, tutaq ki, təhsili, orta təhsilini
xaricdə almış, ölkədən kənarda almış vətəndaş gəlir və magistraturaya imtihan verir. Bakalavr pilləsini, məsələn, tutaq ki, Birləşmiş Krallıqda mı və yaxud da Amerika Birləşmiş Ştatlarında və yaxud da Fransada alıbdır. Bu, demək, magistratura pilləsinə imtihan verərkən xarici dil olaraq seçimini necə edir? Yəni, xarici vətəndaş bizdə imtihan verirsə, o... Azərbaycan dilini, xarici dil kimi seçə bilər. Beynəlxalq müqavilələrdə necə göstərilibsə, o şəkildə tənzimlənir. Ümumiyyətlə, Azərbaycan dili haqqında qanunda belədir ki, Azərbaycan dilindən mütləq imtihan verməlisiniz. Məsələn, rus bölməsi üzrə deyək ki, Azərbaycanda bitiribdir, rus bölməsi üzrə bitiribdir. Amma hökmən ali məktəbə qəbul olmaq istəyirsə və yaxud ali məktəbə qəbul olmaq istəyirsə, o rus dilindən imtihan verir. Yəni, ayrıcı olaraq Azərbaycan dilindən imtihan verir. Aha, çünki dövlət dilidir. Yəni, məsələn, həmin abituriyent həmin imtihandan kəsilirsə, Azərbaycan dili imtihandan kəsilirsə, növbəti mərhələyə baxır. İxtisas seçimində iştirak eləyə bilmir. Yəni, Azərbaycan dil haqqında qanunda bu göstərilibdir və bizim imtihanlarda da bu göstərilir. Həm 9-lar, həm 11-ci siniflər xarici dil olaraq, yəni bölmə olaraq rus və digər bölmələr seçirlərsə, Azərbaycan dilindən imtihan verməlidirlər. Yəni, ondan mütləq keçməlidirlər. Bu, Azərbaycan dili haqqında qanunda da göstərilibdir. Çünki dövlət dilidir və təbii ki, bu tələblər qanun tələblər. Yenə də beynəlxalq müqavilələr və yaxud sair istisna hallar varsa da o nəzərə alınır. Müxtəlif ölkələrlə, yəni beynəlxalq səviyyədə Azərbaycan dövləti tərəfindən ratifikasiya olunmuş müəyyən müqavilələr ola bilər. Bunlar demək xüsusilə. Bir də yəni Azərbaycan vətəndaşıdırsa, o xaricdə bitiribsə, o Azərbaycanda təhsil nazirində gəlib diplom nostrifikasiya olunur, orada akreditasiya olunur, qəbul olunduqdan sonra həmin sənədlərlə o da magistratura pilləsində imtihanlarda iştirak edə bilər. Yəni, heç bir məhdudiyyət yoxdur. Təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladım ki, verilişimiz Ali Təhsil məsələlərinə, o cümlədən Milli Elm Akademiyasının və Ali Təhsil Məsələlərinin magistratura məsələlərinə həll olunmuşdu, magistratura qaydalarına və o cümlədən il boyu keçirilən təhsil prosesi və bu imtihan prosesi, dövlət imtihan mərkəzinin qaydaları və qəbul olunmuş qaydalar və o cümlədən bu qaydaları həyata keçirən strukturlar barədə ətraflı məlumat aldınız. Elton müəllim, sizə də təşəkkür edirik tamaşaçılarımıza ətraflı şəkildə imtihan qaydaları ilə bağlı məlumat verdiyinizə görə. Çox sağ olun. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.